Salam əziz izləyicilər. Bu gün yenidən mən sizinlə bir yerdəyəm Sultan. Və bir sizinlə artıq üçüncü görüşümüzdür. Və xatırlayırsınızsa, əgər biz sizinlə son görüşdə təlimçimiz Cavid Çəndirli ilə bir yerdə Minecraft haqqında danışmışdıq və bu gün də olduqca maraqlı və eyni zamanda aktual mövzu ilə qarşınıza çıxmışıq. Belə ki, bu gün biz sizinlə Python proqramlaşdırma dilləri və daha çox onun tədris prosesinə tətbiqi haqqında danışacağıq və bu gün də qonağımız var. Qonağımız isə təhsildə innovativ texnologiyalar əlavə təhsil mərkəzinin təlimçisi, Python və STEAM üzrə təlimçisi Vəli Əliyevdir. Salam Vəli müəllim, xoş gəlmisiniz. Salam Sultan Bey, teşekkür ederim. Çok sağ olun. Vəli müəllim, istəyərdim biraz qısa özünüz haqqında məlumat verərdiniz və Python proqramlaşdırma dili ilə olan yaxınlığınız barəsində həm mənə, həm də izləyicilərimizə məlumat verməyinizdən şad olardıq. Teşekkür ederim. Sizin de qeyd etdiyiniz kimi, mən Vəli Əliyev. Artıq 3 ildir. 3 ildən çox olar ki, Ait Azərbaycan şirkəti ilə işləyirik. Yəni sizin təlimçinizəm. Ve müxtəlif modullar üzrə təlimlərdə iştirak etmişəm ve bunlardan mən düşünürəm ki, mənim üçün ən yadda qalanı ve ən faydalı olanı Python təlimləri oldu. Aslında sual verə bilərsiniz ki, aslında verdiniz az önce de bunu ki, mənim Python'la yaxınlığım hardan gəlir? Aslında sualı biraz daha genişləndirsək, bir kimya müəlliminin İKT ile bu kadar yaxınlığı hardan gəlir? Belə bir sual vermək olardı. Aslında bilirsiniz, bunu necə başa düşmək bir qədər izleyiciden asılıdır. Mən uşaq olanda, yani bizim uşaqlıq dövrümüzdə mənim iki kitabım var idi. Bunlardan biri maraqlıdır ki, İngiliz dil kitabı idi. Digəri isə o vaxtda EHM deyilən bir kitab var idi. Elektron hesablama maşınları. Düzdür, mən o vaxtda o kitablardan heç nə başa düşmürdüm. Amma görünür o kitablar mənim beynimə bəzi lazım olan məlumatları salıblar. Ve Python proqramlaşdırma diliyle tanışlıqdan əvvəl mənim təbii ki, hamı kimi Universitetdə Pascal'la tanışlığım oldu. Turbo Pascal proqramlaşdırma diliyle. Orada artık yavaş yavaş proqramlaşdırma nədir, nə işe yarayır, müəyyən qədər mənə çatırdı. Ama tabii ki, ixtisas onunla bağlı değildi diye çok yakın düşə bilmirdik. Çünkü tələblər farklı idi. İşe başlayandan sonra Excel'le yakınlaştık. Bilirsiniz ki, Excel'in de içinde açık kodlar yazmak için yerler var. Orada da siz Visual Basic dilinden istifadə edip kodlar yazabilirsiniz. Baktım ki, bu kod yazmak işi adamın işini xeyli asanlaştırır. Yani müəyyən tapşırıqları maşınlar bizim əvəzimizə yerinə yetirir. Bundan sonra Telegram geldi. Telegram gelenden sonra artık necə deyirlər, yeni üfüqlər açıldı. Çünkü orada botlar var idi ve bu botlar demək olar ki, insanlar kimi bütün gruplarda var idi. Ve insanları botlardan seçmek demək olar ki, çətin idi. Ve onlar insanlardan daha çok iş görürdüler. Ve tabii ki bundan sonra benim programlaştırmaya marağım daha da arttı. Yani öyle bir dövre gelip satmışız ki artık botlar insanlarla bu kadar yakınlaşıpsa, yani bu kadar bir yerde iş değillerse demeli yani bunun geleceği bugünkü vaziyetinden daha farklı olacak. Sonra IT Azerbaycan şirketi Python programlaştırma dili üzere təlimçilerin hazırlığına başlamıştı. Ben de müraciət elədim. Python diliyle ilk tanışlığım oradan oldu ve orada bize 30 günlük bir təlim paketi təqdim olundu. Ben onun təlim paketini çok müvəffəqiyyətlə başa vurdum. Diye şirket üzvləri artık bilirlər o nəticənin nə olduğunu, çok yüksek bir nəticə idi həqiqətən. Ve ondan sonra tabii ki ben bu işin arkasını necə deyirlər, devam ettirdim. Ve ondan sonra Python dilini mənə artık öğretmişler. Ondan sonra özüm artık başka modulları öğrenmeye başladım. Ve beləcə benim Python'la tanışlığım devam etti. Ondan sonra ilk Telegram botunu yarattım. Hansı ki vaxtıyla ben o botlara həsədlə baxırdım. Sonra kimya termin bot adında öz botumu yarattım. Ondan sonra dronlara program yazmaya başladım. Artık dronlar benim tapşırığımla uçurdular. Ve beləcə devam etti. Sonra artık Excel'deki tapşırıqlarımı da özüm avtomatlaşdırmağa başlamıştım. Ve benim proqramlaşdırma ile yaxınlık hekayem bu şekildedir. Ve sual verebilirsiniz ki, bu sizi ixtisasınızdan uzaqlaştırır mı? Məncə, xeyir. Çünkü müasir dövrdə her bir kadr, eğer doğrudan da kadr kimi yetişmek istəyirsə, hem bir xarici dili, hem de bir proqramlaşdırma dilini bilməlidir. Çünkü artık az önce de qeyd etdiyim kimi, maşınlarla çiyin-çiyinə işləyirik. Yani biz bunu qəbul etsək de, etməsək de bu belədir. Ona göre düşünürüm ki, her bir mütəxəssis hem bir əcnəbi dili, hem de bir proqramlaşdırma dilini işlədə bilməlidir. Bu onun karyerasında dönüm nöqtələrinin səbəbkarı ola bilər. Çox sağ olun. Aydındır. Müəllim, bəs nəyə görə Python
bu qədər aktualdır və ümumiyyətlə Python nədir? Onun digər proqramlaşdırma dillərindən fərqli və yaxud da oxşar cəhətləri nələrdir? Bu haqda da danışmağınızı istəyərdim. Niyə görə Python? Əslində bu sual mənə bir 6 il əvvəl verilsəydi, kime istəyirsiniz bu sualı 6 il əvvəl verilsəydi, cavablar fərqli olardı. Çünki o dövrdə Python elə də populyar deyil. 1991-ci ildə Guy de Van Rossum tərəfindən bu dil ilk dəfə yaradılanda çoxları buna, belə deyək, cılız bir dil kimi baxdılar. Çünki o dövrün proqramlaşdırma dilləri ilə çox fərqli idi. Amma Van Rossum'un bir dənə məqsədi var idi, proqramlaşdırmanı əlçatan etmək. Çünki o dövrdə proqram yazanlara hamı belə həsəd aparırdı ki, yəni bu adam kod yazır. Amma Rossum düşünürdü ki, hər kəs kod yaza bilər və bunun üçün sadəcə proqramlaşdırma dillərini biraz təkmilləşdirmək lazımdır və o da Python yazdı. Ondan sonra növbəti 5 il ərzində Python populyarlıq kazandı. Çünki Python'un əsas 3 vacib bugün xüsusiyyəti var. Biz onları mütləq qeyd eləməliyik. Birinci, Python dili yüksək səviyyəli proqramlaşdırma dilidir. Yəni proqramlaşdırma dilləri özləri də iki yerə bölünür. Aşağı səviyyələr, bir də yuxarı səviyyələr. O yüksək səviyyəli proqramlaşdırma dilidir. Ona görə insan dilinə, yəni insan sintaksına çox yaxındır Python sintaksi. Ona görə Python öyrənmək asandır. Yəni misal üçün mən sizə deyirəm ki, 30 gün ərzində mən artıq Python'u təmiz götürə bilmişdim. Yəni çox rahat bir dildir. Birinci məsələ budur. İkinci məsələsi odur ki, Python'un kitabxanaları çoxdur. Yəni kitabxana nəyə deyirik? Əgər bir dil, misal üçün Azərbaycan dili bir dildirsə, bunun müxtəlif bölgələrdəki ləhcələrinə biz modullar və ya kitabxanalar deyə bilərik. Misal üçün Python dilini öyrənəndən sonra siz müxtəlif modullardan istifadə edib müxtəlif əlavə bacarıqları yiyələrsiniz. Misal üçün Python'u bilmək hələ dronları havaya qaldırmaq demək deyil. Dronu qaldırmaq üçün əlavə bir Python modul var. Siz o modulun imkanları ilə də tanış olmalısınız. Amma dilin üstündədir, yəni bu modullar. Misal üçün Python'u bilmək hələ bot yazacaqsınız demək deyil. Yəni siz orada Flask ya da ki başqa hər hansı bir Python modullarından istifadə edərək o botunuzu reallaşdırmalısınız. Üçüncü məsələdə ki, təbii ki, geniş community-dir. Yəni Python öyrənənlərin sayı bu dəqiqə çoxdur. Yəni dünya üzrə populyarlıq baxımından bir çox reyting cədvəllərində ilk 3 yerdə yer alır və bu da deməkdir ki, külli miqdarda insan, külli sayda insan bu dili öyrənir və sizin bu dili öyrənərkən özünüzə partnyor tapmağınız çətin olmur. Yəni əgər təzə başlayırsınızsa, yenə özünüzə partnyor tapa bilirsiniz. Advanced səviyyədəsinizsə, yenə də kimlərsə tapıb onlarla bir yerdə məşq eləyə bilirsiniz. Və təbii ki, ən əsas məsələ bu qədər kütlə olduğu üçün bu kütləni hasil etdiyim müəyyən bir kitabxanalar toplusu da var ki, bunlar da hamısı əlçatandır. Yəni internetdən sadəcə axtarmaq kifayətdir ki, bu kitabxanalara çatasınız və onları oxuyub öyrənəsiniz. Yəni öyrənmək də asandır. Və bu saydığım 3 və siz deyərsiz 4 səbəbə görə mən məsləhət görürəm ki, Python öyrənmək lazımdır. Çünki başqa proqramlaşdırma dilləri belə deyil. Yəni onlara baş qoşanlar, misal üçün mən son zamanlar C++ da öyrənməyə çalışıram. Bu yay fikrim var ki, C++ yerinə oturum. Çünki orada da müəyyən məsələlər var ki, o problemlərin həllində C lazım olur. Baxırsan ki, C Python kimi deyil. Yəni C-ni qavramaq Python qavramaqdan biraz daha çətindir. Yəni bu baxımdan Python çox asandır. Əsas elə asan olmağı məncə öyrənmək üçün bəs eləyir səbəb kimi. Aydındır. Vəli müəllim, Python öyrənmək bir müəllim üçün nəyə görə vacibdir? Və bir müəllim Python öyrənərək ondan necə faydalana bilər? Güzel sualdı. Aslında bu sual daha geniş vermek olar. Bir fert, yani bir vatandaş, bir insan Python'u niye öğrenmelidir? Çünkü mesele hedden artık genişti. Bakın, güzel bir söz var, deyir, time is money, yani vaxt puldu. Eğer siz maşınların görebileceği işleri özünüz elinden yerine getirirsinizse, demeli nesil çatışmış, nesil yerinde değil. Eğer bu işi maşın yerine getirebilirse, siz niye bunu özünüz elinden göresiniz? Ona görə də proqramlaşdırma dili demirəm, yəni mütləq Python. Ən asanı Python olduğu üçün təbii ki, hamı ilk öncə Python'dan başlayır. Bir proqramlaşdırma dili öyrənmək lazımdır ki, maşınlara gördürebileceğimiz işləri özümüz görməyək. Misal üçün Python dediğim kimi modulları çox genişdir, zəngin kitabxanaları var. Misal üçün siz əgər Telegram qrupunuzda kiminsə, misal üçün hansısa bir nalayiq söz yazacağından narahatsızsa, niyə bütün günü Telegram qrupunuza kimlərdənsə xahiş eləyəsiniz ki, bax ora gör nəsə yazmırlarmı? Bir bot yığarsınız, bot bütün qrupa nəzarət eləyər və sizin istəyinizə uyğun olaraq həmin sözü yazanları ya şikayət eləyər, ya onları ümumiyyətlə qrupdan çıxarar, bu cür işləri yerinə yetirə bilər. Yəni niyə bunu özümüz eləyək ki? Və ya əgər siz qiymətləndirmə vaxtı müəllim dediniz, ona görə buradan gəlirəm. Qiymətləndirmə vaxtı qiymətləri toplayıb analiz edib nəticə çıxartmalısınızsa, bunu yerinə yetirən bir Python modul varsa niyə gözünüzü ekran qarşısında xarab eləyib bütün o xanaları özünüz baxasınız? Yəni bu kimi səbəblərdən mən düşünürəm ki, təkcə müəllimlər yox, yəni hər kəs bir proqramlaşdırma dilinə mütləq yiyələnməlidir.
Bəli, müəllim, qeyd elədiniz ki, Python proqramlaşdırma dili ən asan dillərdən biridir. Bəs Python-ı öyrəndikdən sonra biz daha çətin proqramlaşdırma dillərinin mənimsənilməsini bir növ asanlaşdıra bilirikmi, yoxsa bu mümkün olmur? Əslində olur. Yəni proqramlaşdırma dillərinin ortaq məntiqi var. Ən azından terminologiya oxşardır. Yəni hər hansı bir dillə tanış olan fərdin ikinci bir dili öyrənməyi daha asan başa gəlir. Məsələn, mən yenə öz təcrübəmdən deyim. Mənim üçün C dilini öyrənmək artıq belə deyək, Python-u öyrəndiyim qədər çətinliyə düşmürəm orada. Çünki ən azından mənim müəyyən bir background deyirlər. Daha həmin o background'um var və bu dilin sadəcə biraz sintaksında fərq. Yəni verilən eynidir, məsəl üçün looplar eynidir, hər şey eynidir, yəni məntiq eynidir, sadəcə dilin daha fərqi var. Məsəl üçün bu nəyə oxşuyur? Hər hansı bir xarici dili öyrənən adam ikinci xarici dili daha rahat öyrənir. Yəni bunu onunla müqayisə eləmək olar. Proqramlaşdırma dilləri də belədir. Əgər biriylə başladınızsa, ikincisini, üçüncüsünü öyrənmək daha rahatdır. Və təbii ki, bu artıq sizin həvəsinizə və vaxtınıza qalır. Bu da başqa bir Yəni məsələ. oxşar alqoritmalar var burada, belə Təbii deməliyəm. ki, arxada belə deyək də olan məntiqi ardıcıllıq eynidir. Yəni belə deyək, istənilən bir proqramlaşdırma dilində variable var. Mən ingilis sözlərini istifadə edəcəm bəzi yerlərdə. İstənilən bir proqramlaşdırma dilində looplar var. If blokları var. Nested loop var. Yəni bunlar hamısı var. Sadəcə orada onların belə deyək də çağırılma metodları fərqlidir. Onu öyrənirsiniz. Məntiq artıq eynidir. Yəni bir dili öyrəndinizsə artıq proqramlaşdırma məntiqinə yiyələnmiş olursunuz. Bəli, müəllim, bir sistem müəllimi Python proqramlaşdırma dillərindən istifadə edərək öz dərsində hansı problemləri həll edə bilər və yaxud da öz dərsinə daha yaradıcı yanaşa bilərmi? Bu çox gözəl sualdır. Əslində mən düşünürəm ki, digər fənn müəllimlərindənsə sistem tədris edən müəllimlər Python-u daha tez öyrənə bilərlər. Çünki onlar hal-hazırda mikrobit tədris ediblər. Mikrobit 6-cı sinifdə tədris olunur və mikrobit sayəsində onlar blok kodlaşdırmadan xəbərdardırlar. Mən az öncə dedim proqramlaşdırmanın təməl məntiqi. Yəni ən azından onlar artıq o təməl məntiqi bilirlər. Məsəl üçün mən bir sistem müəlliminə dərs keçəndə ona while dövrü ilə, məsəl üçün for dövrünün fərqini izah etməli deyiləm. Çünki artıq o onu bilir. Mən sadəcə Python sintaksini ona izah etməliyəm ki, məsəl üçün bu while dövrünü Python-da necə açmaq və necə bağlamaq lazımdır. Yəni onu necə şərtə bağlamaq lazımdır və s. Hansı işlərinə yarayar sistem müəllimlərinin? Bu isə geniş bir siyahıdır. Məsəl üçün ən azından siz bilirsiniz ki, mikrobitdə, yəni o balaca mikrobit beynində Snake oyununu, yəni ilan oyununu yığmaq olur. Sadəcə o Snake oyununu yığarkən siz artıq o kodun içində müəyyən qədər Python elementlərindən istifadə etməli olursunuz. Və təbii ki, Python dilini bilməyən bir adamın həmin o Snake oyununu mikrobitin ekranına yığmağı çətindir. Amma misal üçün həmin o ekranda biz başqa oyunlar da yığırıq. Misal üçün mənim orada indi təlimə qoşulan müəllimlərə mən onu göstərəcəm təbii ki. Biz orada sadəcə mikrobitdən istifadə edərək həmin o mikrobitin 25 düyümdən ibarət balaca bir ekranın içində oyunlar qururuq. Və təbii ki, müəllim bunlardan istifadə edib onun imkanlarını daha da genişləndirə bilər. Yəni həmin o mikrobitə tam şəkildə hökm eləyə bilər. Yəni bilirsiniz, bloklar belədir ki, sizə hər hansı bir blok verilmirsə, o blok yoxdur sizdə. Amma kod belədir ki, kod açıqdır. Yəni siz o klaviatura ilə ora istədiyiniz demirəm yəni tam hər şeyi, yəni istədiyiniz əmrləri əlavə olaraq daxil edə bilirsiniz. Birinci məsələ budur. İkinci məsələ isə az öncə dediyim kimi Python-un modulları çox genişdir. Yəni müəyyən bir qurğuları Python-la idarə etmək olur. Məsəl üçün ən azından bu dəqiqə bütün sistem müəllimləri dronlarla və Arduino plataları ilə tanışdılar. Əgər tanış deyillərsə də ki, məsəl üçün dronları keçirlər artıq 7-ci sinifdə, amma Arduino platalarını hələlik 8-ci sinifdə keçəcəklər, səhv eləmirəmsə. Python-un isə həm TeLoEDO dronlarını idarə etmək üçün, həm də ki Arduino Uno platalarını idarə etmək üçün modullar var. Və əgər müəllimlər bu modulları öyrənsələr ki, bizim təlimin tərkib hissələrindən biri də odur. Onlar təbii ki, həm dronları istədikləri kimi əvvəlcədən proqramlaşdıra bilirlər, həm də ki, bu Arduino platalarını. Hələlik budur, çünki mövcud sistem avadanlıqlarının içərisində Python-un tətbiq olunabildiği mikrobitlərdir, Arduino platalardır və dronlardır. Amma təbii ki, sonralar biz artıq sistem dərslərində hansı qurğuları görəcəyik, bunların Python-la proqramlaşdırılma imkanları nə olacaq, bunu biz sonrakı mərhələlərdə inşallah ki, müzakirə edərik. Aydındır. Bilməyən izləyicilərimiz üçün qeyd eləmək istəyirəm ki, Vəli müəllimin yaxın günlərdə Python
üzrə, daha doğrusu Python'ın tədris prosesində tətbiqi üzrə təlimləri başlayacaq və istəyirəm bu haqda sizinlə söhbət eləyək və müəllim. Belə deyək, həmin təlimə istənilən müəllim mi qoşula bilər, yoxsa xüsusi fənn müəllimləri var ki, yalnız həmin müəllimlər həmin təlimdə iştirak eləyə bilərlər? Bu da həqiqətən çox maraqlı bir sualdır. Sualın cavabı olaraq özümü göstərim. Yəni bir kimya müəllimi əlaqəsi olmayan bir sahədən gəlir. Yəni əlində kolba tutan bir müəllim əgər kod yazırsa, düşünürəm ki, hər kəs yaza bilər. Və heç kim çəkinməsin ki, mənim misal üçün belə deyək, proqramlaşdırma fundamentim yoxdur, mən öyrənə bilmərəm və s. Sadəcə əzm. Yəni biz onlara müəyyən göstərişlər veririk, yollar göstəririk, resursları əldə etmək yollarını göstəririk. Gerisi artıq onların həvəs, inan və əzmində qalır. Yəni əzmli olsalar təbii ki, bacaracaqlar. Burada heç bir limit yoxdur. Misal üçün insanlar tanıyıram ki, başqa bir sahələrdən keçiblər və hal-hazırda proqramlaşdırma sahəsindədirlər və çox da gözəl işlər görürlər və gözəl də pullar qazanırlar və keçmiş peşələri onlara artıq yaddır. Yəni yadlaşıb bu peşə onlar üçün. Ona görə mən limit qoymaq istəmirəm. Yəni hər kəs, hətta nəinki müəllimlər deyərdim, hətta bu sahədə tədris alan, yəni oxuyan tələbələri də mən təlimimizə dəvət edərdim. Çünki baxın, ölkəmizin hər yerində təhsilin keyfiyyəti eyni şəkildə deyil. Burada dalğalanmalar var. Məsəl üçün ucqar ərazilərdəki universitetlərdə ola bilsin ki, müəyyən çətinliklər var. Əgər elə bir şeylər varsa, onlar da təbii ki, distant formada təşkil olunan bizim bu birinci moduldan, yəni Python'un öyrədildiyi əsas moduldan istifadə edə bilərlər. Yəni mən limit qoymaq istəmirəm. Yəni belə deyək, bir background tələbi yoxdur bu təlimlərdə iştirak eləmək üçün. Hayır, background tələbi yoxdur. Çünki background elə Python öyrənə-öyrənə yaranacaq. Background necə yaranır ki? Yəni işləyə-işləyə təbii ki, background yaranır. Aydın. Gözləyə-gözləyə alınır. Buyurun. Məncə izləyicilərimizə də maraqlıdır müəllim. Mümkündürsə, həmin təlim proqramının məzmunu haqqında qısa məlumat verə bilərsinizmi? Hansı praktik fəaliyyətlər orada nəzərdə tutulur, nə kimi bacarıqların formalaşdırılması və s. bu mövzu haqqında danışsanız şad olardıq. Səsim gəlir mi sizə? Üzr istəyirəm. Bəli, müəllim, internet problemi oldu. Bir Lakin bağlıca. biz eşitdik. Əslində internet problemi olmadı. Burada sadəcə şəbəkə dəyişildi. Şəbəkə dəyişiləndə belə problem yaşanır anlıq olaraq. Deməli, sualınıza keçid etmək istəyərdim. Sualınız belə idi ki, Təlimin məzmunu haqqında qısa məlumat, hansı praktik fəaliyyətlər nəzərdə tutulur, iştirakçılarda hansı bacarıqların formalaşdırılması və s. bu haqda danışsaydınız. Şad olardıq. Bizdə deməli təlim iki moduldan ibarətdir. Biz şirkətlə təlimin necə keçiriləcəyini müzakirə edəndə belə qərara gəldik ki, təlimi iki modula bölək. İlk modulda bizim əsas işimiz Basic Python dediyimiz, misal üçün sizin o background dediyiniz məsələni aydınlaşdırmaq idi ki, biz orada proqramlaşdırmanın təməl anlayışlarını və Python proqramlaşdırma dilinin təməl sintaksını müəllimlərə öyrədək və bundan sonra bunun davamı olaraq da biz onlara botların yaradılmasını öyrədək. Yəni onlar öyrəndikləri informasiyanın praktik olaraq harasa tətbiq edə bilsinlər. Bu birinci moduluydu. Və təbii ki, bunun ardınca biz planlaşdırırıq ikinci modulu. İkinci modul birincidən çox fərqlənir. Əvvəla birinci modul hər kəs üçün alçatan olsun diyə distant təşkil olunur. Yəni distant formada biz bu təlimi təşkil edirik birinci modulu. Lakin ikinci modul üz-üzə olur. Çünki ikinci modulda biz praktik olaraq işləyirik müəllimlərlə. İkinci modulda biz dronları öyrədirik. Və həmçinin də ki, deməli Arduino platalarına kod yazmağı biz müəllimləri öyrədirik. Təbii ki, praktik olmağının səbəbi də aydındır. Çünki əgər biz onlara misal üçün drone uçurmaq öyrədiriksə, bunu distant formada eləyə bilməliyik. Mütləq şəkildə üz-üzə olmalıdır. Başqa da ki, buyurun, yəni daha nə sual varsa cavablandıraq. Bir də bir şey qeyd eləmək istəyərdim. Burada təlimdə biz necə bir yol izləyəcək. Bunu da qeyd eləmək istəyərdim. Hər bir dərsimiz mövzuların izahı ilə başlayır. Yəni müəyyən bir mövzular izah olunur, təməl anlayışlar müəllimlərə çatdırılır. Ondan sonra workshop dediyimiz hissəyə keçirik. Workshopda nə edirik? Artıq onlar kodlar yazmağa başlayırlar. Məsəl üçün mən burada yazıram, onlar orada yazır və günün sonunda, yəni təlim günün sonunda onlar evə tapşırıqla gedirlər.
Yəni bugün öyrəndikləriniz əsasında bu problemi həll edin. Çünki bilirsiniz, problem olmayanda beyin öyrəndiyi informasiyanı istifadə etmir deyə unudur. Amma problem olanda təbii ki, o problem üzərində beyin düşünür və bütün gün ərzində öyrəndiklərini ortaya qoyur, lazımsa yenilərsə də tapır əlavə edir və o problemləri həll edir. Bizə bu çox məşhurdur, son dövrlərdə populyarlığı artan project based learning ya da problem based learning, yəni iki forması da təbii ki var. Bu forması təlimlərimizin layihə əsaslı və ya problem əsaslı dediyimiz bu formada biz təlimlərimizi qurmağa çalışırıq. Və sonda təbii ki ev tapşırığı da növbət dərs müzakirə olunur, yəni onlar da baxılır. Bəli, müəllim, qeyd elədiniz ki, təlim iki moduldan ibarət olacaq. Yaxşı. Birinci modulda iştirak eləməyən iştirakçılar, müdavimlər ikinci modulda iştirak eləyə bilərlərmi, yoxsa artıq bu mümkün olmur? Və iştirak edə bilərlərsə, onlardan hər hansı bir təməl bilik bacarıqlarının yoxlanılması imtahan götürülmü, yoxsa dərhal ikinci modula buraxılır? Gəlin açıq danışaq. Əgər birinci modulda iştirak etməyibsə müdavim, o halda ikinci modula buraxıla bilər ki, informatika müəllimi olsun və ya xüsusi hallarda Python-dan müəyyən bir anlayışı olsun. İnformatika müəllimidirsə, təbii ki, informatika müəllimləri Python-u tədris edirlər. Yəni, biz onu ikinci modula müəyyən bir sorğu sualla və ya müəyyən bir imtihanla keçirə bilərik. Amma əgər informatika müəllimi deyilsə və xüsusi bir hal kimi Python-dan biliyi o səviyyədə deyilsə, biz onu ikinci modula birbaşa buraxa bilmirik. Çünki onsuz da o ikinci modulda heç nə öyrənə bilməyəcək. Ona görə də yeni başlayanların birinci modula qoşulmağı zəruridir. Lakin dediyim kimi, yəni xüsusi hallarda bu informatika müəllimlərinə aid edilə bilər və ya aid edilə bilər Python-u bilən müəllimlərə. Məsəl üçün, bu sistem müəllimlərinə aid edilmir. Çünki sistem müəllimləri, informatika müəllimləri kimi Python-u tədris etmirlər. O başqa bir məsələdir. Amma xüsusi hallarda dediyimiz kimi, əgər müəllimin o biliyi varsa ki, bu nadir hallarda olur, biz onu birbaşa ikinci modda buraxa bilərik. Amma o müəllim nə itirir? Onu da deyim, Sultan bəy. O müəllim botları itirir. Çünki bot hazırlamaq və botlarla işləmək birinci modulun içindədir. Əgər o müəllim birinci modulu buraxıb ikinci modula qatdırırsa, botları bir növ itirmiş olur. Buyurun. Müəllim, təlim müddəti boyunca iştirakçıları hər hansı bir vəsaitlə təmin eləmək nəzərdə tutulurmu? Bəli, təbii ki, yəni bir təlim vəsaitsiz təsəvvür oluna bilməz və mən təxminən belə deyək, bir aya yaxındır ki, təlim vəsaitinin üzərində çalışıram və çox gözəl materiallar hazırlamışam müdavimləriniz üçün. Dediyim kimi, əsasən bu strukturu əsas götürmüşük. Nəzəri məzmun izah olunur, workshopumuz var, orada kod nümunələrimiz və ev tapşırığımız. Və bütün bunlar hamısı həmin vəsaitdə bölmə-bölmə yerləşdirilib. Hər dəfə təlimdən öncə mən onlara günlük vəsaiti, yəni təlim gününə uyğun olan vəsaiti atıram və onlar da həmin vəsaitlə işləyirlər. Təlim vəsaitlərimiz təbii ki, distant formada olduğumuz üçün elektrondur. Yəni bunların hər hansı bir çap analoqları yoxdur. Elektron formada PDF material şəklində biz onlara göndəririk təlim materiallarını. Biz bilirik ki, təlim 40 saat və 10 gün müddətində nəzərdə tutulub. Sizcə gün və saat arasında bir mütənasiblik pozulubmu, yoxsa bu kifayət eləyir? Bəli, bax bu sualı mən əslində həqiqətən gözləyirdim. Çünki 40 təlim saatını 10 günə böləndə bu praktik olaraq hər təlim gününə 4 saatlik təlimin düşəcəyi deməkdir. Biz burada belə qərara gəldik ki, təlimlər gün aşırı olsun. Yəni gün aşırı olsun necə? Məsəl üçün həftənin ayın götürək, həftənin götürəndə biraz düz gəlmir. Ayın tək günləri hər hansı bir təlim qrupuna təlim keçirir. Ayın cüt günləri isə müəyyən bir başqa qrupa. Bu nə deməkdir? Məsəl üçün, əgər sizin bugün Python təliminiz varsa, sabah Python təliminiz yoxdur. Və sizə verilən həmin o tapşırıqları siz sabahki gün ərzində də işləyib, yəni ki, bol olan vaxtınız ərzində çatdırıb bizə qaytara bilirsiniz. Burada mən düşünmürəm ki, bu problem yaradacaq. Niyə düşünmürəm problem yaradacaq? Çünki əslində, bilirsiniz, bayaq mən özüm dedim, project based learning, problem based learning, yəni burada öyrənən fərd özü səy göstərməlidir. Və biz ona həmin səy göstərməsi üçün yetərincə müddət tanıyırıq. Yəni, əgər təlimlər bir gündən bir təşkil olunursa, bu artıq 10 günlük deyil, 20 günlük təlim deməkdir. Yəni, riyazi olaraq bu belə deməkdir. Təbii ki, onlar bu o 20 günün 10-unda təlimdə iştirak edirlər, amma onların WhatsApp qrupları, onların belə deyək, informasiya kanalları, bəli, 20 gün aktivdir. Və onlar əgər doğrudan da öyrənmək istəyirlərsə, əslində biz onlara
daha gözəl imkan təklif edirik. Yəni bu belə deyək, onların düşünə biləcəyindən daha böyük bir imkan. Çünki onlar əslində 10 günlük yox, 20 günlük təlim paketi götürmüş olurlar. Yəni riyazi olaraq yanaşsaq. Məncə heç bir problem olmayacaq. Yəni rahat olacaq onlar üçün. Yəni belə deyək, təlimlər hər gün nəzərdə tutulmasa, lakin tutulmasa Evet. belə hər gün sizinlə və yaxud da ki, digər qrup üzvləri ilə aktiv ünsiyyətdə ola bilərlər. Təbii ki, yəni mən oradayam, qrupdayam, sualları cavablandırıram və təbii ki, digər qrup üzvləri ilə də müzakirə şəraitində təlimi belə deyək də asinxron formada davam etdirə bilirlər. Hər qrupda neçə nəfər iştirakçı nəzərdə tutulur? Hər qrupda biz minimum sayı 10 təyin elədik. Maksimum sayını isə çox artmağına imkan vermək fikrimiz yoxdur. Çünki bilirsiniz, praktik bir təlimdir. Yəni biz istəyirik ki, müdavim təlimi bitirəndən sonra deməsin ki, yəni sıradan bir təlim idi və biz bu təlimi bitirdik, sertifikatımızı aldıq, getdik. Biz istəyirik ki, Python onların həyatına nələrsə qatsın, yəni nələrsə sonradan onların həyatında cüzi də olsa bir dəyişikliklərə səbəb olsun və biz onları cəlb etmək istəyirik. Birincisi şirkət nüfuzu baxımından, yəni təlimlərin bu şəkildə təşkil olunmasının biz də tərəfdar deyilik. Biz istəyirik ki, müdafim həqiqətən o təlimdən nəsə öyrənsin və özünə nəsə götürsün. Belə də ki, yəni mən bir problem olacağını düşünmürəm. Yəni sualınızı tam cavablandırmadığımı düşünürəm əslində. Biraz daha istəyirsinizsə dərinliklərinə gedə bilərəm. Aydındır. Müəllim, olduqca yayğın sual verəcəm sizə, izləyicimizdən gələn bir sualdır. Bu, belə deyək, bütün kursların əvvəlində verilən bir sualdır ki, proqramlaşdırma dilini öyrənmək nə qədər vaxt alır? Bu yaxşı sualdır. Əgər siz bütün gününüzü proqramlaşdırma dilini öyrənməyə sərf edəcəksinizsə, bu sizdən belə deyək 20 gün bəs edir. Yəni ki, bizim təlim də o strukturda qurulub ki, 10 gün və təbii ki, bir gündə əlavə düşəndə 20 gün eləyir. Məsəl üçün, bizim az öncə haqqında danışdığımız Python günü əslində 30 gün olsa da, həmin o 30 günün bayramlarını və şənbə bazarlarını çıxanda o da doğrudan da 20 gün idi. Yəni, proqramlaşdırma dilinin təməllərinə, xüsusilə Python kimi bir asan dilin təməllərinə yiyələnmək üçün bizim seçdiyimiz təlim müddəti, yəni 10 gün və bir gün arayla təbii ki, biz 20 gün deyə bilərik buna, bu kifayət olan bir müddətdir. Bir də az öncə qeyd etməyi unutdum, bunu da əlavə eləmək istəyirəm. Əslində birinci modulun müdavimləri mükəmməl qavramağı bizim marağımızdadır. Niyə? Əgər o müdavim ikinci modula da qoşulacaqsa, təbii ki, onun ikinci modula zəif keçməyi sonra mənim özüm üçün problemdir. Və təbii ki, mən ona əgər Python-un basicini öyrədə bilməmişəmsə, yəni dilin ümumi sintaksini öyrədə bilməmişəmsə, mən ikinci modulda o müəllimə necə dronları istifadə etmək və ya necə Arduino platalarla işlətmək öyrədə bilərəm ki, yəni bizim özümüz üçün də maraqlıdır, çünki təlimin ikinci modulu var. Buyurun. Mənim qeyd elədiniz ki, təxmini 20 gün müddətinə davamlı praktik eləməklə artıq Python proqramlaşdırma dilində müəyyən bir səviyyəyə çatmaq olur. Bəs gün ərzində təxmini neçə saatlıq bir praktika lazımdır ki, müəyyən bir səviyyəyə çatasan? Bu 1 saatdırmı, 4 saatmı və yaxud da daha artıq? Baxın, bu biraz fərddən fərdə dəyişilə bilən bir şeydir. Məsəl üçün, elə fərdlər var ki, onlarda proqramlaşdırma məntiqi deyilən bir məntiqi təfəkkür forması var. Onlar üçün sadəcə sintaksi yadda saxlamaq vacibdir. Yəni onlar, misal üçün, bu açar sözün nə işə yaradığını biləndən sonra onun öz kodlarının içində məharətlə tətbiq edə bilirlər. Amma ikinci qruplar var ki, bunlar açar sözləri çox gözəl öyrənirlər, amma məntiqi proqramlaşdırma təfəkkürü baxımından bir qədər belə deyək də çatışmazlıqlar olduğu üçün onlar sadəcə sintaksi öyrənməklə kifayətlənirlər. Yəni o sintaksdakı elementləri kodların içində, yəni praktik tapşırıqlarda tətbiq edəndə problemlə üzləşirlər. Yəni mən bu suala konkret bir cavab verə bilmirəm, çünki bu fərddən asılı olan bir şeydir. Yəni hər bir fərd özü bunu bilir ki, məsəl üçün o gündə nə qədər vaxt ayırmalıdır ki, günlük tapşırığı yerinə yetirə bilsin və bu təlim əsnasında ortaya çıxan bir şeylər. Təbii ki, gördülər ki, çatmır, yəni yerinə yetirə bilmirlər və başqa işlərindən ayırıb zamanı biraz daha Python-a yönləndirməlidirlər. Yox, gördülər ki, asan gedir və bunlar üçün Python çox asandır. Təbii ki, gündə onsuz da elə 4 saat bizim başlayıb 3 saat yarım bizim təlim vaxtımızdır. Yəni bu vaxt onlara kifayət eləyəcək. Aynen. Siz Python-ı öyrəndikdən sonra həyatınızda nə kimi dəyişikliklər hiss etdiniz?
Bəli, bu Python'u öyrəndikdən sonra mən həyatımda problem belə deyək, həll etmə bacarıqlarımın yüksəldiyini hiss etdim. Əslində ixtisas olaraq biz kimyada bilirsiniz ki, çoxlu məsələ həll edirik. Yəni problem həll etmə onsuz da bizim üçün yeni bir şey deyil. Lakin Python'u öyrəndikdən sonra real həyat problemlərinin hər birinin həlli olduğunu insan kəşf edir. Yəni, misal üçün durub düşünürsən ki, ətrafımızdakı nə qədər problemi kodlaşdırma ilə, yəni müəyyən nələrsə yaratmaqla həll etmək mümkündür. Mən sizə konkret öz həyatımdan misallar demək istəyirəm. Misal üçün artıq Python proqramlaşma dilinin modullarını Excel-ə tətbiq edə bildiyim üçün mənim üçün hazırlıq qruplarındakı şagirdlərin, distant hazırlıq qruplarından söhbət gedir təbii ki, cavablarının emal olunması heç belə deyək, bir dəqiqə belə çəkmir. Çünki kodlar hazırdır və datalar gəlir, datalar axır, belə deyək, kanallarla. Hardan hara gəlirlər, harda yoxlanılırlar və nəticə harda hasil olunur, hamısı öncədən qurulub. Sadəcə start düyməsinə basıb, yəni giriş verilənlərini göstərmək bəs eləyir, bu birinci tərəfi. İkinci tərəfi təbii ki, bizim ən çox sevdiyimiz, yəni baş ucalığıdır, necə deyirlər. Məsəl üçün, əgər bir sistem müəllimi proqramlaşdırdığı dron onun üzünü gedib ağardırsa, belə deyək, onun tapşırığını mükəmməl yerinə yetirirsə, bu sistem müəllimi öz bölgəsində təbii ki, seçilir. Misal üçün, o orada wow deyə bir reaksiyayla qarşılanır ki, misal üçün, bu müəllim drona əmrlər yazır və bu dron bunu eləyir. Yəni bu fəxrdir, fəxarət hissidir. Bu başqa bir məsələ. Üçüncüsü də ki, misal üçün mən Python dilini bildiyim üçün mənim hər hansı başqa bir proqramlaşdırma dilini öyrənməyə çox zaman ehtiyacım olmur. Niyə? Az öncə dediyim səbəbdən. Python'un kitabxanaları çox zəngindir. Yəni Python proqramlaşdırma dilinin hər bir istiqamət üzrə cılız da olsa bir modulunu tapmaq mümkündür. Yəni modul cəhətdən bizdə problem yoxdur. Və bu da o deməkdir ki, Python bilən bir şəxs həm dronlara kod yaza bilir, həm Arduino plataları ilə işləyə bilir, həm botlar hazırlaya bilir, həm də təbii ki, Excel proqramı və digər faydalı işləri də bununla görə bilir. Amma yenə deyirəm, Python'un təkcə sintaksini öyrənmək bütün bunları eləyə biləcəksiniz demək deyil. Çünki dili öyrənmək başqa, onun modullarını öyrənmək tamam başqa bir şey. Yəni, misal üçün, belə deyək, bir əcnəbi Azərbaycan dilini öyrənə bilər, bizim ölkəmizə gələ bilər, amma bir şəkiliylə iki kəlmə kəsəndə artıq görə bilər ki, misal üçün, bu onluq deyil. Yəni, fikrim məncə tam aydın oldu sizə. Aydındır. Vəli müəllim, bəs dronlara kod yazmaq, bot yazmaq və yaxud da Arduino platalarından istifadə eləmək sizin yaxın günlərdə tədris edəcəyiniz təlimdə qoyulan hədəflərdəndir mi, yoxsa burada Python'un müəyyən bir səviyyəsi öyrədilir? Əgər siz birinci modul haqqında sualınızı verirsinizsə, birinci modulda bizim əsas hədəfimiz müdavimin yazılan kodları başa düşməsidir. Yəni müdavim öz məqsədləri üçün hər hansı bir kodu axtarıb tapanda o kodu öz məqsədləri üçün redaktə edə bilməlidir. Və kodu redaktə edə bilmək üçün də o kodun içərisində istifadə olunmuş hər bir metodlarımı deyək, funksiyalarımı deyək, bütün hamısından xəbərdar olmalıdır. Və onları necə öz məqsədinə uyğun dəyişdirməlidir, bunu bilməlidir. Bu bizim birinci modul üçün birinci məqsədimizdir. Birinci modulda ikinci məqsədimiz isə təbii ki, müdavimin öz botunu yığmağıdır. Əgər müdavim Discord-da və ya Telegram-a öz botunu yığıb yerləşdirə bilirsə, artıq biz bütün təlim məqsədlərimizə birinci modul üçün çatmış oluruq. İkinci modulda təbii ki, məqsədlər dəyişir. Burada biraz daha praktik məqsədlər var və bu təlimin Bakıda olacağı gözlənilir. Çünki biz elə müzakirə edirdik bunu. Burada isə artıq müəllimdən tələb olunur ki, praktik iş görsün. Yəni ki, dronu qaldırsın və bu dron onun əmrlərinə uyğun müəyyən bir praktik tapşırıq yerinə yetirsin. Bu bir. Və təbii ki, Arduino platası ilə də onlar Python'un modulunu, yəni uyğun modulunu tətbiq edərək müəyyən bir işlər görsünlər. Bizim bütün təlim ərzində müdavimlərdən gözlədiyimiz budur. Buyurun. Bəli, mənim izləyicilərimizdən gələn bəzi sualları oxumaq istəyirəm. Buyurun. Demək, Könül Əliyeva soruşur ki, proqramla, üzr istəyirəm, bunu oxumuşam. 10-cu sinif şagirdi bu təlimə qatıla bilər mi? Əslində qatıla bilər sualın cavabını mən az öncə verdiyimi düşünürəm. Yəni hər kəs qatıla bilər. Sadəcə o 10-cu Hətta sinif şagirdlər belə. şagirdinə. Bəli, yəni sadəcə o şagirdin motivasiyası nədir? Bizim təlimin müəyyən bir proqramı var. Biz az öncə danışdıq. Biz birinci modulda Basic Python öyrədirik. Bunda ardınca botlar gəlir. Əgər birinci modula həmin tələbə şagird deyək, qatılacaqsa bunu öyrənmiş olacaq. İkinci modulda isə dronlar və Arduino platası. Əgər şagirdin evində dron və Arduino platası yoxdursa, ikinci modula niyə qatılmalıdır deyə bir maraqlı bir sual ortaya çıxır. Amma düşünürəm ki, həmin şagird üçün birinci modul səmərəli olacaq.
Ən azından bot yaratmaq üçün hər hansı bir xüsusi bir təchizata ehtiyac yoxdur. Telegram oradadır, Discord oradadır və Python bilməyin də bir ziyanı yoxdur. Amma ikinci modul üçün məncə düşünsün, yəni dronu yoxdursa ona dron kodlaşdırmaq niyə lazımdır deyə. Bu əsasən sistem müəllimlərini hədəfləyir ki, çünki sistem mərkəzlərimizdə bu avadanlıqlar var və müəllimlər bunları istifadə etməlidirlər. Yəni, müəyyən bir avadanlıqla təhsis olunmuş, təmin olunmuş müəllimlərimiz ikinci modula qatılmaqları daha uyğundur. Və mütləq yaxud da ki. digər iştirakçılar. Bəli, mütləq ki. Hətta hal-hazırda həmin avadanlıqlarla təmin olunmayıblarsa, amma gələcəkdə bunların sistem tədris etmə potensialı varsa, məncə onlar da qatılmalıdır. Çünki bizim bu təlim bir də nə vaxt olar bilmirik. Ona görə məncə qatılsınlar. Aydındır. Növbəti sualı oxuyuram. Mən alqoritmanı tədris edirəm, sistem keçməmişəm və bilmirəm bu mənə təlim öyrənməkdə mane ola bilərmi? Alqoritmanı keçirsə, əslində demək olar ki, ilkin addımları atıb, yəni dediyimiz kimi biz ondan artıq proqramlaşdırmanın təməl anlayışlarını öyrənməyəcəyik. Biz ondan sadəcə Python sintaksini öyrənməyə başlayacağıq və düşünürəm ki, birinci modul tam onun üçündür. Əgər sistem tədris etmirsə, yenə az öncəki məsələyə qayıdırıq. İkinci modulu öyrənib öyrənməmək artıq öz seçimi olur. Əgər gələcəkdə sistem tədris etmək fikri varsa və bu istiqamətdə hədəflər qoyubsa, təbii ki, ikinciyə də qatılmağı məsləhətdir. Aydındır. Müəllim, sonda təlimə qoşulmaq istəyib, lakin tərəddüd olan izləyicilərimizə, müəllimlərimizə və yaxud da ki, digər qrup üzvlərimizə nə tövsiyə edirsiniz, nə məsləhət görürsünüz? Baxın, tövsiyə etmirəm, məsləhət də görmürəm, biraz qəbul səslənsə də. Sadəcə təlim demək, bu seminarın videosunu başdan bir daha qoyub baxmaqlarını məsləhət görürəm. Çünki biz bu video ərzində bütün hamısına bir-bir toxunduq. Yəni, background-ı olan birinə Python niyə lazımdır, background-ı olmayan birinə Python niyə lazımdır, kim bu Python-u hansı səviyyədən öyrənə bilər, hara qədər apara bilər, bütün bunlar haqqında biz videoda danışmışdıq. Və biz burada düşünürəm ki, Python öyrənmək istəyən hər bir fərdə toxunduruq. Və əsas məsləhətim olardı ki, bu videonu təkrar qayıdıb başdan bu zapisi bir də izləsin, öz suallarının cavabını oradan tapacaq. Və mənə əgər konkret məsləhət xarakterli nələrsə deyirsinizsə, mən onu deyərdim ki, öyrənin. Yəni ki, proqramlaşdırma dilinə yiyələnin. Baxın, bilirsiniz, mən proqramlaşdırma dilini öyrənməyi şahmat oynamağa bənzədirəm və həqiqətən də çox bənzərliyi var. Bilirsiniz, biz onlara sadəcə gedişləri öyrədirik. Hal-hazırda şahmat qrandmasterləri belə vaxtilə gedişləri öyrənirdilər. Və hal-hazırda onlar əgər gözəl oyun ortaya qoyub rəqiblərini məğlub edirlərsə, onların hər hansı gizli xodlar, xod deməyək, yəni gizli gedişlər bilməyi ilə bağlı deyil bu. Bu sadəcə onların həmin o gedişləri məharətlə istifadə etməklə bağlıdır. Biz də həmin təlimə qatılan müəllimlərə həmin gedişləri öyrədirik. Artıq bu gedişlərdən onlar hansı məqsəd üçün istifadə edirlər və hansı nəticələr əldə edirlər, təbii ki, bu bir Grandmaster'in ustalığı ilə bağlı bir məsələdir. Yəni, bu artıq müdavimin öz üzərindədir. Mən düşünürəm ki, fikrimi tam aydınlaşdırırım. Niyə mütləq Python öyrənməlisiniz sualında cavabını vermişəm? Niyə proqramlaşdırma dili öyrənməlisiniz sualının cavabını da vermişəm? Amma bir şey daha əlavə eləmək istəyirəm ki, baxın, gələcək artıq fərqlidir. Yəni, misal üçün, bir 10 il geriyə geçsək, bizim valideynlərimizin bizə təkidi əcnəbi dil öyrənməliydi. Yəni, mütləq şəkildə əcnəbi dil bilin ki, bu sizin həyatınızda kariyeranız üçün vacibdir deyirlər. Axı, bugün artıq biz baxdığımız zaman əcnəbi dil deyil də proqramlaşdırma dili öyrənin deyirlər. Niyə bu belədir? Çünki artıq az öncə dediyim kimi biz maşınlarla çiyin-çiyinə işləyirik. Ən azından maşınlar bizim həyatımızın içərisində bu qədər daxil olubsa, deməli, biz artıq onlarla ünsiyyət qurmağın bir yolunu bilməliyik. Yəni, bu ünsiyyət təkcə düymələrə toxunub hazır əmrləri maşına diktə etməkdən ibarət deyil. Lazım olanda, misal üçün, öz əmrlərinizi də verməlisiniz. Misal üçün, çox sadə bir misal göstərəcəm. Bugün bəzi web saytlar var ki, həmin web saytları insanlar deyil də, o insanların yaratdığı belə deyək, alqoritmlər idarə edir. Bir növ, siz hər hansı bir alqoritm yaradırsınız və bu alqoritm sizin əvəzinizə çalışır və sizin əvəzinizə pul topluyor. Baxın, bu zarafat deyil, yəni olmuş deyəndə hal-hazırda mövcud bir reallıqdır. Və siz onu bir növ öz işçiniz kimi istifadə edirsiniz. Yəni, o sizin əvəzinizdə orada işləyir və sizin üçün müəyyən bir vəsait qazanır. Və gələcəkdə bu kimi, belə deyək, start-upları mı deyək, bu kimi dönüşləri mi deyək, sayı təbii ki, artacaq. Və siz də bu botlar aləmində, necə deyim,
itib batmaq istəmirsinizsə, bir bot da siz yaratmalısınız. Çünki başqa çarəniz yoxdur. Çünki əgər ətrafınızdakı hər kəsin botu varsa, siz insansızsa, bir müddət sonra artıq sizin də nəsə bir şey yaradıb onların qarşısına qoyma ehtiyacınız yaranır. Çünki insan maşınlarla bacarmıyor. Onlar çox sürətlidirlər və onlar çox dəqiqdirlər. Və əgər siz onların qarşısına nəsə qoyacaqsınızsa, bu təbii ki, başqa bir maşın olmalıdır. Başqa bir sözün də yoxdur. Çox sağ olun, müəllim. Dəvətimizi qəbul edib gəldiniz, ətraflı və konkret izahlar verdiniz. Buna görə sizə çox təşəkkürümüzü bildiririk və bir daha çox sağ olun deyirik. Çox sağ olun, mən təşəkkür edirəm. Sağ olun, müəllim. Belə, əziz izləyicilər, bugünkü canlı yayımızın da sonuna gəldik. Növbəti yayımlarda görüşənədək.